İvon Herrera Qvatemalanın paytaxtından 40 km uzaqda Santa Rosa de Lima təpəliklərində qəhvə yetişdirir. O öz məhsulundan çox razıdır. Biz gözəl qəhvə toplayacağıq. Biz bunun üçün çalışırdıq və bu il 2 il çəkdiyimiz əziyyətin nəticəsini görürük. Dünyadakı bir çox qəhvə fermeri kimi Herrera da məhsulunu beynəlxalq qəhvə futures bazarında satırdı. Futures bazarında alıcılar onlara daha sonraki tarixdə çatdırılacaq qəhvəni öncədən müəyyən edilmiş qiymətdə almağa razılaşır. Bu qiymətləri azaldır və valyuta məzənələrinin dalğalanmasının yaratdığı risklər açıq edir. Lakin indi Herrera məhsulunun yüksək qiymətə Birləşmiş Ştatlarda müstəqil qəhvə emalçısına satır. Bu sistem Paul Tapper və onun qardaşı Scott-un ideyasıdır. Scott Seattle-da inkişaf etməkdə olan ölkələrdə ekoloji davamlıq problemini həll etmək üçün uğurlu blockchain texnologiyası biznesini təsis edib. Qəhvə və ya başqa məhsulları sevən insanlar bazarda standartların və sertifikatlaşdırmanın genişləndiyini müşahidə edir və bu istehlakçılara çaşdıra bilər. Blockchain isə maliyyə və sosial baxımdan nələrin baş verdiyini yoxlamaq yolu kimi xidmət göstərir. Blockchain bütün tərəflərin, yəni qəhvə istehsalçısının, idxalçının və emalçının transaksiyaları şəffaf şəkildə qeyd edib, idarə edib və təsdiqlənməsi üçün onlayn hesabat kitabçası hazırlayır. Tapper qardaşlarının On The Origins adlı şirkəti inanır ki, kifayət qədər müştəri az sayda keyfiyyətli emal olmuş qəhvənin hardan gəldiyini bilmək istəyəcək ki, qəhvənin istehsalçısına standart qəhvəyə görə yüksək qiymət ödəyə bilsin. Qiymətlərin yüksək olacağına dair zəmanətin olması Ivon Herrera kimi fermerlərə təkcə torpağına sərmayə qoyub onu müdafiə etmək deyil, həm də işçilərinə daha yaxşı maaş vermək imkan yaradacaq. Bu isə ətrafdakı icmada yaşayış standartlarının artmasına gətirib çıxaracaq.